fikir verirsiniz. Bugün hakimiyyət müxalifəti tənqid eləmək argumenti yoxdur. Heç bir hakimiyyət. Siz tapa bilirsiniz oponenti mənə çağırın gəlsin, biz debat eləyək. Ümumiyyətlə də telefonlarla götürmürlər. Gözü götürmürlər. Niyə? Allahın da buraca girib xeyir. İqtidar belə, baxın, biz müxalifət daxilində istənilən adamdan polemikadan qaçır. Fərqi yoxdur. Turaldan, Pənah Hüseyindən, İqbal Azadədən, Sərdar Cavad, Əl-Əli, fərqi yoxdur da. Müxalifət adı işidən kim deyir, mən gəlmirəm filan qaçır elə. Bu deməkdir ki, iqtidarın, yəni müxalifətin rəqibi olan, bəlkə də düşmən hesab elədiyi insanların müxalifət argumenti yoxdur. Varsa gəlsin efirdən desin də. Amma müxalifət bir-birini tənqid edir. Müxalifət bir-birini satqın elan edir. Müxalifət bir-birini pul almaqda, paket almaqda, kiməz işləməkdə ittiham edir. Niyə, qardaş? Əgər o faktlar varsa, iqtidar verər, məsələn, Səyavuş Novruzova zəng eləyər, deyərlər ki, Tural belə-belə əməlləri var, çıx Müsavat TV-də, qorxma, bu argumentlər vur üzünə, məhv elə onu. Düzdür, Kamran bəy. Yəni, bugün qəribəsi odur ki, müxalifəti zəiflədən müxalifətin özüdür. Müxalifət liderlərini gözdən salınan yenə də müxalifətin özüdür. Müxalifət o, məsəl üçün deyək də, çıxışlarının, videolarının altında tənqid yazan müxalifət partiya üzvləridir. Yəni, yeni Azərbaycan partiyası demək olar ki, çəkilib. Deyir, bizsiniz, deyir, sakit, biz çəkilək, qoy başları üzərinə. Birdən biz burada birləşərlər axı bizə qarşı. Yəni, mən də onu deyirəm, baxın, mən fikir verirsinizsə, at çəkmirəm. Hətta bizə birbaşa at çəkən, baxın, artıq əvvəllə bizi tənqid eləyəndə, məsələn, məni, AX Partiyanın üzvlərini, idarə heyətini tənqid eləyəndə, məsələn, tanınmayan üzvlərinlə və yaxud da saxta profillərlə, troll dediyimiz profillərlə tənqid eləyirlər, şər atırlar, böhtən atırlar. Görülə biz reaksiya vermirik buna. Çünki bizim vaxtımız yoxdur axı reaksiya vermirik. Artıq birbaşa... İşimiz də deyir axı bu. Eyni, amma artıq, Kəman bəy, birbaşa tanınan üzvləri girir alta yazır. Yazır troll Abbaslı və yazan kimdir bunu? İdarə heyətinin üzvü. Müxalifət partiyası idarə heyətinin üzvü. Yəni, bu deməkdir ki, bax, mənə cavab ver. Və mən də, Tural da burada ona cavab verməlidir və o da çıxıb deməlidir. Görsən, Tural mənlə vuruşur. İlham Əliyevlə vuruşmur, iqtidarla vuruşmur. Mən də deyirəm, qardaş, vuruşmayan. Vuruşmayanda da Kamran Həsənli bəy baxır bir gün ki, Turala, məsəl üçün, satqın dedilər, sustu. 2 gün satqın dedilər, sustu. 3 gün satqın dedilər, sustu. 4 gün satqın dedilər, sustu. Demək, Turalda nəsə var da, susur da. Düzdür ya, yox. Təbii, elə politexnologiyanın əsas ünsürlərindən biri. Eynə, bizi çıxılmaz vəziyyətə, əslində mən kəramətə müsahibə verməkdə də məqsədim o. Dedim, qardaş, bu bir status yazdı, biz baş qoşmadı. 2, 3, 4, 5. Ağılına gələn, qərəzli, tərbiyəsiz statuslar yazdı, biz baş qoşmadı. Sonra düşündük ki, qardaş, biz bu müsahibədən də imtina eləsə. Deyəcəklə, aha, demək gizlətməli nəyəsə var. Qoy gəlsin. Biz siz klaviatura dalında rahat de, oradan buradan eşitmək filan. Gəl canlı-canlı, sözünü de, cavabını al. Düzü bir saada niyə bağladın? Məndən sonraki veriş 1 saat 36 dəqiqə çəkdi. Amma mənə deyir, yox, 1 saada qutarmalı. Niyə, qardaş? Bəs bütün gün məndən status yazırsan, məndən tənqid edirsən, bizi lağ edirsən, de də, sözüm var, de də. Biz siz o göndərilən, yəni biz bəzən iqtidarda bəzi qruplarla, müxalifətdəki bəzi qrupların mövqələri üstə düşür də. Məsələn, fikir verin, iqtidarda bir qrup gedən kimi müxalifətdə bir qrup söndü. Yəni, mən at çəkmirəm. Bax, ağlınıza kim gəlir? Onu desiniz, yaxşı olardır. Nümunəni desiniz, sönülərdir biz. Sönən kim desiniz olardır? Yox, mən at çəkəndə bu olacaq. Yox, demirəm at çəkəndə. Yox, yox. Mən niyə at çəkmirəm? Çünki iftira atmıram. Məsələn, o bir deyir, ağlınıza bir gözəl xanım gətirin. Biri ağlı deyir, bax, siz o xanımı sevirsiniz. İndi bax, mən bu sözü deyəndə... Sizin ağlınıza kim gəldi? Gözəl xanım 100% gəldi. Yox, gözəl xanım demirəm. Yəni, siz evə gedəcəksiniz. Başa düşürəm. Yəni, biz, bax, mən bu söz deyəndə ki, hakimiyyətdə bir qrup vurulan kimi, müxalifətdə bir qrup söndü, qoy hərə özü analiz eləsin. Qoy bəzilər də düşünsün ki, elə Turaldı sönənlərdən biri. Düzdür, bax, bir əlaqə var da burada. Mümkün deyil ki, əlaqə olmasın. Əksinə, Tural son zamanlarda qalxması bir çox insanları narahat edir və görünür ki, Azərbaycanda bir neçə siyasi xadimin ortalığa çıxması. İndiyə kimi niyə çıxmırdı? Çünki 30 ildir. 30 ildə olmasa haradasa tam... Sən niyə 89-dan hesablayın? 89-dan hesablayın. 89-dan iki tərəfdə də, iki tərəfdə də yeni bir kadr var. 89-dan bura neçə ilə? 31 il. 32 il. 32 il. 32 il bir igidin ömrüdür. Yəni, eynə meydan hərəkatındakı liderlər müxalifətdə... Gör, neçə lider çıxmışdı meydan hərəkatında? Hamısı da, görsünüz, bugün də meydandadır. Yəni, bir dənə Allahın taliyyə ilə qismən də dünyasını dəyişənlər xaric.
Eyniyle de iktidarda eyni insanlar. Kardeş bu halk bu kadar mı kısır oldu? Halk bu kadar mı verimsiz oldu? Bizim üstümüzde Gürcistan 3 nesil siyasi nesil değişip, Ermenistan 3 siyasi nesil değişip, Avrupa'dan söz getmir. Lech Valenza deyse, Lech Valenza ile emektaşlık imzalayanlar bizlerle de muhalefet. Lech Valenza bir nedir? Efsanedir. Simvoldu. Yani bak, Turgut Özal'la, Erdoğan zaman